Koronavirus pandemiyasının qarşısının alınması məqsədi ilə ölkəmizdə həyata keçirilən vaksinasiya tədbirləri çərçivəsində Sumqayıt şəhərində də əhalinin COVID-19 infeksiyasına qarşı peyvənd dolulması prosesi uğurla davam edir. 1 nömrəli ailə sağlamlıq mərkəzinin rəhbəri Təranə Mansurova vaksin olunanların sayını açıqlayıb. 2021-ci ilin yanvar ayından başlayaraq Sumqayıt şəhər 1 nömrəli ailə sağlamlıq mərkəzində də vaksinasiya prosesinə başlanılmışdı. İndiana qədər məscəmizdə 35 mindən çox əhaliyə birinci doza, 34 mindən çox əhaliyə ikinci doza, 31 mindən çox əhaliyə isə buster doza ilə vaksin olunmuşdur. Hamımıza yaxşı məlumdur ki, orqanizmin immunitetini artırmaq üçün mütləq peyvənd olunmaq lazımdır. Məhsul peyvənd nəticəsində xəstəliklərə qalib gəlmək olar. Koronavirus infeksiyasına qarşı vaksinasiyanın uğurla həyata keçirilməsi nəticəsində respublikamızda yoluxmanın sayı xeyli azalmışdır. Virus infeksiyasına yoluxma yolxan şəxslərdə ağırlaşmalar azalmışdır. Ölüm faizi demək olar ki, aşağı düşmüşdür. Ona görə də hər bir şəxsi xəstəliyə qalib gəlmək üçün vaksin olunmağa dəvət edirəm bildirək ki, artıq booster doza qəbul edənlərin sayı da gündən-günü artır və bu da virusa yolxanların sayında kəskin azalmaya səbəb olur. Son zamanlar aparılan tədqiqatlar nəticəsində məlum olmuşdur ki, hər ki doza vaksin almış şəxslərdə 6 aydan sonra orqanizmin immun qabiliyyəti aşağı düşür. Ona görə də 3-cü dozanın, booster dozanın vurulması tövsiyə olunmuşdur. Booster dozanın vurulmasındakı məqsəd ondan ibarətdir ki, orqanizmin xəstəliyə qarşı immun seçimi artar olsun. Şamistan fikirlətli Elbrus İsmayilov Dünya TV